Xoş gördük əziz tamaşaçılar, futbolumuz verilişi efirdədir. Azərbaycan futbolundan danışırıq. Futbolumuzda ötən həftə baş verənləri verilişimizin daimi eksperti, Sportala saytının təsisçisi Emin Abbasovla müzakirə edəcəyik. Emin, xoş gördük, hər vaxtın xeyir. Milli komandalarla bağlı yaranmış 12 günlük fasilə başa çatdı və Premier Ligamız bərpa olundu. 10-cu turda qeyd alınan nəticələr və turnir cədvəlinə baxaq əvvəlcə. Kəpəz Qarabağ 0-5, Şamaxı Arazın Axçıvan 0-1, Neftçi Səbail 3-1, Zirə Sabah 1-1 və Sumqayı Turan Tovuz 2-4. Qarabağ 24 xalla liderdə Turan Tovuz və Arazın Axçıvan Qarabağı izləyir. Onlar Zirə və Sabahdan biraz aralanıblar. Şamaxı 12 xalla 6-cı pillədədir. Neftçi iç qələbəsini qazanaraq 7-ci pilləyə yüksəldi. 8-ci, 9-cu, 10-cu sıralarda isə Səbayı, Sumqayıt və Kəpəzdir. Başlayaq Kəpəz Qarabağ maçından, liderin maçından. Kəpəz ötən tur Neftçini məğlub etmişdi. Bu dəfə isə Qarabağa müqavimət göstərə bilmədi və Qarabağ çox asanlıqla qələbə qazandı. Kəpəz üçün təqvim də yaxşı gətirmədi, çünki ötən tur Neftçi üzərindəki qələbədən sonra bəlkə özlərinə uyğun bir rəqib düşsəydi, bir uğurlu nəticə davamı da yaxşı gələ bilərdi, amma o Neftçi qələbəsindən dərhal sonra Qarabağ, Qarabağla oynamaq aydın məsələdir ki, çətindir, çünki Kəpəz Azərbaycan olaraq yolun ardası ortasından yenidən başlayıblar və bu yeni nələri soturmaq üçün aydın məsələdir ki, zamana ehtiyac var. Ümumən oyunu götürəndə biz bilirik ki, Qarabağın futbolçuları həmişə süni örtüklü meydançada bir qədər ehtiyatla oynuyorlar, amma bu dəfə hər şey istədikləri kimi keçdi. Düzdür, mən bir tərəfdən deyirəm ki, hardasa Kəpəz üçün uğursuz təqvim oldu Qarabağla qarşılaşması, amma bir qədər təsəlli tapa bilərlər özlərinə. Çünki Kəpəzin Qarabağa uduzduğu turda onların birbaşa, belə deyək, Premier Liqada qalmaq üçün mübarizə apardığı rəqiblərdən Səbayal, Sumqayıt və Şamaxıda turu məğlubiyyətlə başa vurdular. Yəni, əsas rəqiblər aralanmadılar. Bu baxımdan heç olmasa Kəpəzə kiçik təsəlli ola bilər bu tur. Oyuna gəldiyi də Kəpəz 5-li müdafiə ilə maça çıxmışdı. Aydın məsələ idi ki, daha çox müdafiəni qoruyub, saxlayıb, haradasa daha yaxşı nəticəyə ümid eləyə bilərlər. Birinci hissədə heç də hər şey pis getmirdi. Haradasa rəqibin qarşısını almağa çalışırdılar. Biraz Qarabağ yönündən danışsaq, Qarabağ bu oyuna biraz fərqli düzülüşdən çıxmış. Daha doğrusu düzülüş yox, oyunçuların mövqeyinə görə Adayı sol vinger kimi oynayırdı. Sağda Andrada idi və Zubir 10 nömrə haradasa hücumçunun arxasında mövqeyi tutmuşdu. İndi Qurban Qurbanov rotasiyalara əl atmaq məcburiyyətindədir. Çünki qarşıda bir Avrokubok maçları da var. Yeni gələn futbolçular demək olar hamıya bir dəqiqə şansı verməlidir. Məsələn, ötən tur Kaşuk start heyətdə çıxmışdısa, bu dəfə sonradan oyuna daxil oldu və qolunu vurdu. Birinci hissə dediyim kimi Kəpəz müəyyən cəhətlər göstərirdi, müdafiəni bağlamağa çalışırdı və Qarabağın vurduğu, əgər ilk qolu götürsək, 17-ci dəqiqədə o Adayının vurduğu gol zamanı çox offside-da incə həddə bir keçid eləyib qol vurdular. Zubir yardı o müdafiə xəttini. Hərçənd mənə maraqlı gəldi ki, niyə Qarabağın birinci qolu zamanı Adayını demirəm, amma Zubirin offside-da olub-olmamağına dair xətt çəkilmədi. İlk baxışdan biraz o qədər dinamikada sürətli baş verdi ki, həmin hücum tutmaq olmadı. Bəlkə var, bəlkə yoxdur, amma istənilən halda o xətt çəkmək lazımdır. Bu nədən qaynaqlanır, niyə belə olur, niyə bəzi epizodlarda o xətt çəkilir, belə həssas epizodlarda, xüsusən qolla nəticələnən bir epizodda o xətt çəkilmədi, onu başa düşə bilmədim. Birinci hissədə Kəpəz bax deyirik ki, müəyyən mənada nəsə bir müqavimət göstərməyə cəhd eləyirdi, amma çatışmayan nə idi mənə görə? İndi təbii ki, burada ustalıq səviyyəsi, burada rəqibin düzgün oynaması, müdafiə redutlarını düzgün qurması da çox böyük rol oynayır. Məsələn, ötən tur Kəpəz Neftçi ilə oyunda uzaq məsafədən 2 gol vurmuşlar. Biri uzaq məsafədən idi, biri cərimə meydançasının xaricindən idi, amma bu oyunda biz belə cəhdlər demək olar görmədik. Əsasən, küncdən olan asmalara üstünlük verirdilər, cinahlardan daha doğrusu. O da ki, o effekti vermədi. Birinci hissədə hücum fazasında o qədər də effektli ola bilmədilər. İkinci hissədə Kəpəz üçün hər şey dağıldı. Demək olar, düzdür, ikinci hissəyə yaxşı başlamışdılar və açığı bir anlıq belə bir təəssürat yarandı ki, Kəpəz evdə bəlkə bir qədər təzyiqi artırıb, bərabərlik qolu vursa, bu oyunun nəticəsi fərqli bəlkə də gəlişə bilərdi. Amma ikinci hissədə artıq Kaşuk, Aleksey İsayev, Leonard Andrade, Tural Bayramov qolları sıralayandan sonra aydınlaşdı ki, yox, bu oyunda Kəpəz üçün yaxşı nəticə gözlənmir və Qarabağa məğlubiyyət həm də bir tərəfdən ona görə o qədər də heç bir komandanı tənqid eləmək olmur. Bu baxımdan mən düşünmürəm ki, Qarabağa 5 topla olan məğlubiyyət futbolçularda o psixoloji bir baskı yaradar. Çünki Qarabağ bu çempionatda
hətta Neftçiyə belə 6 gol vurub, digər bütün rəqib 7-8, yəni istənilən rəqibi bu cür acı məğlubiyyətlərə uğrada bilər. Yəni psixoloji cəhətdən böyük bir zərbə deyil. Amma növbəti oyunlarda artıq toparlanıb, xüsusən də ki, özlərinə uyğun rəqiblərindən kəpəz oxalları qazanmalıdır. Toral Bayramov Estoniya və Slovakiya millilərinə qarşı oyunlardan sonra ardıcıl 3-cü maçda, yəni kəpəzə də qol vurdu, qolları sıralayır, yaxşı formadadır. Bu oyunda sol cinah müdafiəçisi kimi oynamışdı. Bax, həmişə Elvinlə Toralı paralellər olaraq göstərirlər və hər birinin üstün keyfiyyətlərini, çatışmayan keyfiyyətlərini müzakirə edirlər. Kreativlik baxımından Toral Elvindən üstündür. Amma Elvinin əsas bəlkə də o Toralla müqayisədə o üstün keyfiyyətləri odur ki, atletik cəhətdən daha yaxşıdır. Adam daha hərəkətlidir, daha qüvvətlidir, daha güclüdür, daha mübarizələrə uyğun bir futbolçudur və Avropada daha çox o keyfiyyətə fikir verirlər ki, bir cinah müdafiəçisi 90 dəqiqə gedib gəlməlidir, mübarizə aparmalıdır, 90 dəqiqə o enerjisini tam bütün çılpaqlığı ilə ortaya qoymalıdır. O baxımdan Tural biraz zərif oyunçudur, daha incə oyunçudur. Digər tərəfdən Tural üçün bəlkə bəxtsizlik anı həm də ondadır ki, Tural tez-tez mövqe dəyişir. Çünki Qurban Qurbanov görəndə ki, onu hər dəfə sol cinah müdafiəçisi kimi oynada bilmir, ondan winger kimi də istifadə eləməyə çalışır. Mən elə düşünürəm ki, istəyir Tural, istəyir Elvin, ikisi də istedadlı futbolçulardır. Amma bir də istedadın gəlişməsi deyilən bir şey var. Tural bəlkə də biraz atletik tərəfdən özünü gəlişdirsə, yəni bunun üçün yəqin ki, dünyada ən parlaq, ən bariz nümunə Ronaldodur. Cristiano Ronaldo'nun bir Manchester United'də gənc vaxtlarındakı o bədən quruluşu, əzələ kütləsi şəkilləri var idi. Bir də indi baxırsan bu yaşında görürsən ki, fərq həddən artıq çoxdur. Adam illər boyu, günlərlə, həftələrlə, aylarla üzərində çalışıb və indi tez-tez müxtəlif platformalarda onun günlük o həyat grafiki, onun məşqləri, onun ümumiyyətlə qidalanmasından tutmuş bir çox roliklər qabağıma çıxır. Yəni idmançı öz üzərində gecə-gündüz çalışmalıdır. Və fikir ver, Ronaldo bu gün belə niyə həssaslığına yanaşır? Çünki başa düşür ki, bu futbolçuluq da bir necə ki həyat bir gün bitir, futbolçuluq da yəni bir an gəlib çatacaq, bitəcək və yəqin ki bir həsrətlə istəyir Ronaldo olsun, istəyir kim olur olsun, o günləri xatırlayacaq ki, bir şans düşmüşdü, bir futbol oynayırdım, pul qazanmaqla yanaşı həm də bundan bir zövq alırdım, zövq yaşayırdım. Yəni idmançılıqdan gözəl nə var ki? Hətta mən çox məşqçilərin dilindən eşitmişəm ki, məşqçidənsə futbolçu olmaq daha rahatdır, çünki futbolçu fərdli bir özünə cavabdehdir, özünə köklənib, məşqçi böyük bir sistemi daşımalı, yürütməlidir. İndi uzaqdan başladım, nəyin üstünə gəlirəm? Elvin olsun, Toral olsun, Nəriman olsun, Musa olsun, kim olur olsun, bizim gənc futbolçular üçün, bax Ronaldo kimi futbolçular örnək olmalıdır. Hətta yəqin ki, sən də müxtəlif platformalarda, tək Cristiano yox, müxtəlif futbolçuların evlərində özləri üçün o idman zalları qurmaları, necə xüsusi məşqlərini hazırlamaları, öz formalarını pik həddə çatdırmalarına dair nələrsə izləmirsən. Bu örnək olmalıdır. İşləmək, işləmək, yenə də işləmək. İstedadları var, amma o istedadı gəlişdirmək lazımdır. Və Qarabağ 3 gün sonra Avropa Liqası Liqa mərhəsində 3-cü turunda oyun, növbəti oyunu keçirəcək, Ajax-la qarşılaşacaq. Tofiq Bəhramovun Respublika stadionunda 2 məğlubiyyət var və bu oyuna azarkeşlər də ümidlə yanaşırlar, Qarabağdan ən azı bir xal gözləyirlər. Məsələ nədir? Qarabağ heç cür o ötən ilki o pik formasında olduğu heyətlə oynaya bilmir. Yankovic, Veşovic, çünki zədəlidirlər, xeyli vaxt zədəlidirlər. İndi Yankovic bu oyun 33 dəqiqə oynadı. Mən belə başa düşürəm, böyük ehtimal Ajax-a qarşı start heyətinə meydana çıxa bilər. Amma Veşovic yenə yoxdur, yenə zədəlidir. Niyə bu qədər uzun çəkdi zədəsi? Mənə biraz qaranlıq qalır. Bizim Sportal AS saytında bu barədə xəbər getmişdi. Anar Acıyevdən soruşmuşdular. Əzələnin dartılması bir zədədən əziyyət çəkir. Adətən onların bərpasında bir çətinlik var. Artıq komanda ilə məşqlərə qoşulub, qismən kollektiv məşqlərə qoşulub. Asta-asta o formaya düşəcək, amma Ajax-la yəqin ki yox. Belə başa düşürəm. Bir mənalı yox, əlbəttə ki, xeyli vaxtı. Gözlənti həmişə var. Yəni Qarabağ bizi elə öyrəşdirib ki, istəyir ən güclü rəqiblərlə belə, xüsusən Bakıda biz qələbə gözləmişik, həmişə qələbə istəmişik. Və Qarabağda demək olar, hər Avrokubok mövsümündə bizi nə iləsə təəccübləndirib. Məsələn, ötən mövsüm Bayerlə oyunlar bizi xeyli təəccübləndirmişdi. Ondan əvvəlki mövsüm əgər yanındadırsa, Nantı Bakıda 3-0 hesabla məğlub etməkləri, səfərdəki o Yunanistan zəfəri və dediyim kimi, hər Avrokubok mövsümündə bizə nəsə yaşadırlar. Mən gözləyirəm, bəlkə bu dəfə bu Ajax olar.
Hərçənd Ajax yaxşı formadadır, amma ümidimizi çəkmirik, həmişə gözləyirik. Mən deməzdim ki, əslində tək o futbolçuların olmamağı səbəbindəndir bu pik formaya qalxa bilməmək. Bu Avrokubok formatının biraz fərqliliyi, bəlkə də bura adaptasiya olmaq, uyğunlaşmaq lazımdır. Bəzən nəsə alınmır. Hətta top komandalar baxırsan ki, məsələn, bəlkə bir City, Real kimi komandalardır da, yəni davamlı o səviyyədə qala bilirlər. Başqalarını görsən ki, o qalmaq çətindir. Hansısa bir, məsələn, 4 mövsümü birində bir gerilemeler baş verir, olur. İndi onun içində olaraq bilmək olar nə baş verir. Çəpəz Qarabağ maçında 2 epizod var. Onları ekrana gətirək, əvvəlcə birinci epizoddan başlayaq. Kəpəzin hücumu zamanı Aleksey İsayev topu uzaqlaşdırır. Qapı xəttindən top qapını keçdi mi, keçmədi mi? Bu mübahisə doğurur. İndi burada əsas müzakirə mövzusu nədir Ceyhun? Yəni, qol oldu ya olmadı, burada Qarabağın çox iri hesablı bir qələbəsi var. Amma burada başqa bir məsələ çox həssas bir incələmən üçündür. Niyə? Bax, kifayətdir. Bax, sabahla Turan oyununda bir oxşar epizod yaşanmışdı. Hələ bugünə qədər də onun müzakirələri gedir ki, top havadaykən topu keçmişdi ya keçməmişdi. Və o oyundan sonra da artıq biz belə bir məsələni gündəmə gətirdik ki, yəqin qapı arxası, ya qapı arxası olmasa o qapının xətti boyunca hansısa bir kameralar yerləşdirilməlidir. Əslində, mən düşünmürəm, elə bahalı kameralarda onlar, yəni o stadion özündə də məncə qurğu kimi istifadə olunub qoyula bilər. Yəni, nəsə eləmək lazımdır? Yəni, bahalı olsa belə biz bunu eləməliyik. Əgər biz istəyiriksə çempionatımız maraqlı olsun, çempionatımız tam şəffaf olsun, biz bunları eləməliyik. Onsuz da, yəni, kifayət qədər yatırımlar, sərmayələr olur futbola. Yəni, biz dünya standartından ayaqlaşmalıyıq. Yoxsa hər dəfə belə episodlarda biz düşünəcəyik ki, top keçdi, keçmədi. Heç kim bilmir. Bax, yenə də dəqiq baxa bilmirsən, zaten rakurs elə çox deyil izləmək üçün. Top havada olub, gəl indi müəyyənləşdir ki, top tam keçib. Hətta indi 4-3-ü belə keçsə bu qol deyil. Top tam 100% içəri girməlidir ki, qol sayılsın. Belə müəyyənləşdirmək olmur. Mən yenə neçə dəfə baxdım, yenə müəyyənləşdirmək olmur. Top içəridir, amma 100% mi keçib? 95% mi, 99% mi? Onu deyə bilmir. Müəyyənləşdirmək olmur. Bizdə o no-goal sistemi heç vaxt gətirə bilmir. Goal line üzr istəyirəm. Sistemini biz gətirə bilməyəcək. Çünki o həddən artıq bahalıdır. Hətta Avropanın bir çox aparıcı çempionatlarında da yoxdur. Onu qoyduq bir kənara, bizim üçün deyil. Bizim cibimiz üçün deyil, daha belə desəm doğru olar. Amma heç olmasa o qapı arxası kameralarla və belə deyə də rakurs müxtəlifliyinə nə qədər də olmasa indikindən daha dolğun bir baxıb rəy çıxartmaq olar. Mən yenə də şübhədə qaldım və bu epizodu da mən Hakimlər Komitəsinin passivini yazıram. Düzdür, Hakimlər Komitəsi bəzən baxırsan bunu yayımçı şirkətin boynuna atır ki, yəni yayımçı şirkət gərək çox kameralar qoysun. Amma o VAR sisteminin kameraları var, onu yəqin ki, gərək federasiya eləyərdi. Burada məsuliyyəti kim istəyir, kimin üzərinə ata bilər, amma fakt odur ki, yenə bundan uduzan Azərbaycan futboludur. İkinci epizoda da baxaq. Bu epizodda Romaunun hərəkəti var və hakim ona sarı vərəqə göstərdi. Cəyəm, bax, epizod. İndi kimsə deyəcək ki, bu epizod sərhədiyanı epizoddur, yəni sarı ilə qırmızının haradasa ortasındadır. Kimsə deyəcək ki, Deblekinin təbirincə deyə bilən ola bilər ki, bu adətən Deblekinin əzbərlənmiş bir cavabı var. Toxunuş o qədər də bərk alınmamışdı, yəni asla toxunuşdu. Amma hərəkət özü çox aqressivdir. Belə topa girərlər, belə top vurarlar. Sən o qarının içində niyə topu çıxartmağa çalışırsan? Qarının içi biraz aşağı dəyirsən. Bəlkə də, hə, bəlkə hara dəyə bir adam yəni, nə bilim, burada atalıq hissindən məhrum ola bilər ömürlük. Bax, burada da düzəməli əslində biz daha çox təkrar görsədi yaxşı idi, amma indi Romanın əslində Avrokubok oyunlarında da belə səliqəsiz oyunları çox olub. Avrokuboklarda görmüşük. Bilirik ki, səliqəsiz oyuncu, yaxşı oyuncudur. Bəli, mübarizə aparmağı var, amma səliqəsiz oyuncudur. Bəzən bartı çox eləyir, bəzən şiddət aşırı eləyir, bəzən belə görürsən ki, burada mənə görə dediyim kimi bu aqressiv hərəkət idi. Hə, indi durum əminliklə deyim ki, qırmızıdır ya qırmızı deyil, mənə görə qırmızıya daha yaxındır. Sən nə fikirləşsən? Mən də düşünürəm ki, burada yəni Romao çox belə qəddarcasına davranır və qırmızı vermək olardı. Topa belə getmək lazım deyil də. Özdə bir qapının, necə deyək, həndəvəri olar, deyərsən ki, təhlükəli bir epizoddur, artıq topa necə gəldi, atılır. O başqa bir şey. Burada qapıdan biraz aralı məsafə, meydanın daha çox bəlkə də mərkəzinə yaxın bir situasiya idi. Nə ehtiyac var bu qədər aqressiv topa girməyə, belə zərbə vurmaq?
Başa düşürəm. Mən niyə istəyirəm tərəfdarıyam ki, biz belə epizodları davamlı göstərək? Sabah biri gün nəsə olanda bir qoyaq yanaşıb baxaq görək. Orada nə deyirdiniz, burada nə deyirsiniz? Məsələn, burada niyə sarı, orada niyə qırmızı? Məsələn, orada niyə sarı, burada niyə qırmızı? Bax, bütün bunları anlamaq baxımından belə epizodları göstərmək lazımdır. Növbəti oyunumuz Neftçi Səbali, Neftçidə yeni baş məşqçi Samir Abbasov və ilk qələbə. Mən Emin, təbii ki, sən danışacaqsan, mən bu kapitanlıq məsələsində bir danışmaq istəyirəm ki, Neftçidə Samir Abbasov gələn kimi kapitan sarğısını Rıza Cəfərov verdi. Bundan əvvəl Emin Mahmudov kapitan olub, Ramil Şeydayev kapitan olub. Mən elə başa düşürəm ki, bu bütün münaqişəyə, kapitanlıq qalmaqalına Samir Abbasov baltanı belə kökündən vurdu. Mən xəyalən canlandırmaq istəyirəm ki, bu necə baş verib. Samir Abbasov əsəbi insandır, mənim kimi. Bu əsəbi insanlar da bir-birlərini ilk baxışdan sezirlər, tanıyırlar. Çağırıb ikisini də otağına, oturun, qabağında əyləşdirib. Ramili Şeydayevi və Emin Mahmudov deyib ki, bəstirin. Nə qədər olar? Bura uşaq bağçası ev, Neftçidir. Bu kapitanlıq sarğısı nədir ki, siz burada dava qırığına çıxırsınız, mübarizə aparırsınız, komandaya ziyan vurursunuz, bəstirin, yığışdırın özünüzü, bəlkə də onlar bir barmaq silkələyib, bəlkə də əlini vurub stonu üstünə deyib, yığışdırın özünüzü, bəstirin, artıq futbol oynamaq lazımdır və baltanı kökündən vuraraq kapitanlıq sarğısını Rıza Cəfərova verib və mənə görə də düz eləyib. Və başlayaq oyunun təhlilindən. Emin, sanki futbolçular hamısı başladılar oynamağa. Yəni buna qədər, yəni bu qədər istəkli deyildi futbolçular. Yəni biz futbolçuları tənqid edirdik ki, istəksizdirlər, bəziləri Neftçinin səviyyəsinə bəlkə uyğun deyil. Amma düzdür, indi biz sonrakı oyunlarda baxacaq nə görsək. Amma bu oyuna əsasən danışsaq, hamı başladı oynamağa. Quzzosu, Emin Mahmudov ümumiyyətlə fenomenal bir oyun çıxartdı, hamı oynuyordu. Yəni bir nəfər futbolçu yox idi, deyim ki, Neftçidə zəif oynadı. Darbo ayağı açıldı, başladı oynamağa. Ramil Şeydayev oradan oynayırdı. Mən sənə bircə sual verəcəm. Bircə sual. Alfa Conte bugünə kimi aradaydı? Bu mövsüm bir dəqiqə də oynamayıb. Oynayıb. Sabahla oyunda meydana girib. Aha. Hətta mən o videonu tapdım bir-iki dostla. Az oynayıb, yəni bir oyun oynayıb da. Az oynayıb və mən xatırladığım sabahla oyundu. Və niyə onu xatırlayıram? Çünki bu studiyada mən dedim ki, hər nə qədər qəribə səslənəcəksə də, oyuna sonradan girən Alfa Conte digərlərindən daha yaxşı göründü. Və indi sual. Yəqin ki, mənlə razılaşırsın ki, bu oyunun ən yaxşılarından biri, bəlkə ən yaxşısı Alfa Conte idi. Hə, ən yaxşılardan biri oydu. Bəli. Sual, harada idi Alfa Conte? Niyə oynamırdı Alfa Conte? Məsələn, bu bir məsələnin bir tərəfi. İkincisi, üçüncü qol zamanı sən hücumu tam xatırlayırsan. Üçüncü qol zamanı. Mən istəyən sənə deyim, çox düşünmə. Emin Mahmudovun çox gözəl top qəbulu, hətta sosial şəbəkələrdə rol kimi də hazırlamışdı. Çox gözəl bir topu Ram eləyib, əla bir ötürməsi Ramil Şeydayev və Ramil ötürür, Dembo darba qolunu vurur. Komandanı tək, bax, hərdən elə bir oyun olur ki, baxırsan, 5-ci dəqiqə gedir, bir komanda meydanda sürünür. 10-cu dəqiqə qaça bilmir, ağır görünürlər, ləh görünürlər, nə bilim, çatdıra bilmirlər. Ola bilməz də 10-cu dəqiqə komanda yorulsun. Bu çox tez, düzdürmü? Düz. Bu nə deməkdir? Bu deməkdir ki, komanda həftə boyu düzgün hazırlıq çıxılı keçməyib. Biraz çox yüklüyüblər komandanı, ona görə komanda yorğundur. Oyuna çıxıb o gümrahlığı itirib. İndi futbol funksionerləri, məşqçilər başa düşürlər mən nə demək istəyirəm. Və necə ki, komandanın o düzgün fiziki cəhətdən hazırlanması var, eynən də komandanın psixoloji cəhətdən düzgün oyuna hazırlanması var. O hansı əhval ruhiyyə çıxırlar, o indi sən dediyin kimi bəlkə söhbətlər olub futbolçularına çağırıblar, artıq deyirəm, bir ələ vuraq, möhkəm olaq, nəticələr lazımdır belə elə. Amma görünən o idi ki, komanda tam başqa bir əhval ruhiyyə ilə çıxmışdı maça. Məsələn, indi heyət deyirsən, eyni tam da heyət deyil. Məsələn, müdafiədə məncə xeyli dəyişiklik var. Hə, Höcət Haqverdi bu mövsüm məncə az oynayırdı, daha çox Bauerdən son zamanlar Matias oynayırdı. Bu dəfə Höcəti buraxıb. Hə, indi kimsə Höcəti bəyənər, bəyənməz bu başqa məsələdir. Amma fakt odur ki, o yerli ki var, sayı 4-dü, Samir Abbasova uyğundur yəqin Höcət, onunla qurur. Məsələn, bax müdafiədə Höcət oynayıb. Emin Mahmudov, hamı bilir ki, Emin Mahmudov həm də o psixoloji baxımından çox həssas oyunçudur. Samir Abbasovdan onun işbirliyi yaxşı alınır, Neftçidə olarkən bilir. Bax, Samir Abbasov qayıtdı, Emin Mahmudov qayıtdı. Hər mənada qayıtdı. Həm beyni olaraq qayıtdı meydana, həm futbolçu olaraq və keyfiyyət göstərdi. Ya, bugün Neftçidə Emindən üst səviyyə oyunçu yoxdur mənim futbol anlamında. Yəni, həm o liderliyi, həm bacarığı, həm oyun aparmağı, həm meydanda o kapitanlığı. İndi kim hər özü bilər, mənim üçün Neftçinin də kapitanı simvolu Emin Mahmudovdur, millimizin də elə o simvolu və kapitanı bugün Emin Mahmudovdur. Hə, karyerasını bitirər, gedər, o başqa şey, indi başqası peydə olar. Amma bugün biz gördük ki, Neftçi Səbailan oyunda bütün parametrlərdir, rəqibini üstələdi.
çox yaxşı oynadılar, çox belə başa düşürdülər sanki nə eləmək istəyirlər. Özləri də elə bil ki, hansı tapşırıqla çıxmışdılar, onu dərk edirdilər. Bu baxımdan belə, ikinci baxımdan qayıdaq yenə məsələn Alfa Conte'ya. Mən tərəfdarı olmuşam həmişə ki, məsələn, o mövqədə Kilan Lebon oynamalıdır. İnandırım səni, mən o gün Alfa Conte'ni gördüm. Dedim, bu adam davamlı belə oynayacaqsa elə onun mövqəyidir. Yaxşı olar ki, məsələn, Samir Abbasov Lebonu, indi görsən Qarabağda adayını atdılar sonra, Zubiri ardısı çəkirlər mərkizdə. Lebona da bir mövqələr axtarsın. Yəni, Lebondan da bəli istifadə eləmək lazımdır. Amma Alfa Conte o qədər yaxşı göründü ki, sual yaranır, bu adam bugünə kimi haradaydı, bu adam niyə bugünə qədər oynamırdı? Niyə heç olmasa demirəm davamlıdır, heç 10 dəqiqə, 20 dəqiqə hər oyunda buna şans verilmirdi. Yenə deyirəm, əgər mən səhv hatırlamamsa, sabahla bir oyunda sonradan çıxıb, başqa oyunlarda Alfa Conte yadıma düşmür. Və bilirsən, hər məşqçinin həm futbola, həm prosesə öz baxışı olduğu kimi, bir də o məşqçilik peşəsində mənə görə ən əsas məqamlardan biri futbolçularla o dil tapmaq, futbolçuları oyuna hazırlamaq, o ap havanı körramamaq. İndi təbii ki, Qriqorçuk tərəfdarları da var. İndi deyəcəklər ki, yox, bunlar qəsdən oynamırdılar, indi oynayırlar. Belə elə, indi mən o məişət söhbətlərinə qarışmaq istəmirəm. Mən buna futbol anlamında yanaşıram. Nəsə düz getmirdi Qriqorçukun vaxtında, nəsə alınmırdı. Və bugün o heyət ki var, məsələn, Ştoqrini, baxıram, Samir Abbasov 82-ci dəqiqədə meydana buraxıb. Mən əminəm ki, Ştoqrin bu komandada oynayası futbolçu deyil. Yox, ilk 11-də oynayası futbolçu deyil. Sonradan hansısa oyunda lazım olar mövqələrə çıxar, hansısa oyunda nəsə eləyər. Amma faktlığında qalır ki, bugün Samir Abbasovun futbola, futbolçulara, müasir futbolun tendensiyaları baxışı tam fərqlidir. Və Neftçinin içindən çıxıb bilir, yerli məşqçidi. Bundan sonra nə olacaq? Bax, bunu biraz proqnozlaşdırmaq çətindir. Çünki mən biraz indi sosial şəbəkələrdə də mənim çıxışlarım var. O vaxt Samir Abbasov yadındadsa, Neftçini mövsümün ardasa bir ortalarından götürmüşdü. Qışa qədər olan bir dönəmdə Füzuli Məmmədov əvəzləmişdi. İndi də belə baxanda, yəni mövsümün gedişində götürür komandanı. Onda da qışa qədər vaxt var, indi qışa qədər vaxt var. Amma o vaxt durumlar biraz fərqli idi, heyət fərqli idi. O vaxt Ceyhun Sultanovun yığdığı çox gözəl bir heyət var idi. Sabir Bugrin, Laval, Kane yerlərdə Namiq Ələskərov qolları sıralayırdı. Emin Mahmudov bəlkə formasının pik nöqtəsində idi. Aqil Məmmədovun həmin mövsüm qapıda yaxşı qurtarışları var idi. Komanda olaraq, fərdlər olaraq da çox güclü idilər. Və rəqib anlayışına baxaq. O vaxt Turan Toz Premier Liqada yox idi. Sabah Vicente Gomez'in dönəmində çox miskin görünürdü. Zirə bu zirə deyildi. Araz Naxçıvan, deyəsən, heç yox idi onda Premier Liqada. Və ən əsası Qarabağ indiki kimi geniş heyətə, güclü heyətə malik deyil. Qarabağı qoyduqla bir kənara deyək ki, çempionluq gedib. Çempionluq ümumiyyətlə real deyil, indiki durumda. Avrokuboklara elə düşməkdən danışıram. Yəni, sən fikir ver, bugünkü, nə Neftçi bugünkü o Neftçi deyil, nə rəqiblər o vaxtki rəqiblər deyil. Neftçi zəifliyib, rəqiblər güclənib. Biraz belə paralellər aparmaq lazımdır. Və belə paralellər aparanda görürsən, mən şəxsən deyirəm, bu mövsüm Samir Abbasov Neftçini Avrokuboklara çıxarsa, o deməkdir ki, yəni bu mövsüm tapşırıq nöqtəsindən gəldi. Hə, gələn mövsümə yaxşı belə deyək, bir seleksiya işləri aparırlar. Samir Abbasov istədiyi ki, bu komandanı hazırlayar, o başqa məsələ. Artıq yenə hədəflər qoyurlar, amma indi çətindir. Futbolumuz davam edir. Zirə sabah maçı ilə davam edək. Bir birlik, bərabərlik. Sabah erkən qol vurdu. Zirə yalnız kompensasiya olunan vaxtda bir xalı xilas edə bildi. Xüsusən bu son 2 ildə Zirə ilə Sabah arasındakı oyunlar daha çox mübarizəli şəraitdə keçir və həmin maçların hesabına da baxanda ötən mövsüm keçən oyunların hamısı eyni hesabla bitib 1-0. Üçündə Zirə qələbə qazanmışdı, birində Sabah. Bu mövsümün ilk oyununda Sabah 2-0 hesablı qələbə qazanmışdı. Zirə 2-0 hesablı qələbə qazanmışdı və indi bu oyun bərabərliklə bitdi. Bu oyun haqqında onu deyim ki, əslində ümumən götürsək, oyuna Sabah daha yaxşı başladı, qolda vurdu. İndi mətbuat konfransında da məşqçilər hərəsi bir cür fikir bildirib. Biri deyib, Rəşad Sadov deyib ki, oyunun xeyli hissəsi, oyun bizim nəzarətimizdə idi, üstünlük biz tərəfdə idi. Və Rendulic də biraz əks fikirlər bildirib, amma o belə epizodlar olur da, hər ikisinin dediyində həqiqət var. Hər ikisinin haqlı olduğu məqamlar var. Bu nədir? Zirə qol buraxandan sonra dəqiqələr keçdiyicə mənə elə gəlir ki, haradasa birinci hissənin ortalarından asta-asta oyunu rəqibin qapısı tərəfinə daşıya bildi. Və həmin ümumiyyətlə ikinci hissənin məncə çox hissəsi, əgər bir statistika ilə, müəyyən proqramlarla onun rəqəmlərlə baxsaq, oyun daha çox bəlkə mərkəz və mərkəzdən
sabahın meydançasına tərəf keçirilib. Bu öz yerində. Bir də faktlardan baxsaq. Məsələn, Zirə 90 dəqiqə ərzində qolu çıxmaq şərti ilə elə bir təhlükəli epizod yarada bilmədi sabahın qapısında. Heç yarım qol epizodlarda deyildi. Daha çox belə deyək də, son fazaya qədər biraz təhlükəli gəlişən hücum var, amma son fazada o təhlükə görünmür. Sabah isə əksinə, belə baxanda əgər oyunu icmal kimi götürsək, bir adam oyuna baxmasın, gəlib icmala baxsın, görəcək ki, sabahın qoldan əlavə də bir 2-3 qol epizodu və ya bəzən də yarım qol epizodları var. Zirənin üstünlüyü nədə oldu? Zirə bilirik ki, yaxşı oyunçu potensialına malik komandadır bu mövsüm. Rotasiyalar üçün imkanlar çoxdur. Lavalı meydana bıraxdı Rəşad Sadıqov. Laval hələ görürük, hazır deyil, amma onun oyununa bələdiyi keyfiyyətlərini bilirik. Yəqin ki, asta-asta öz xeyrini verəcək komandaya. Papunaşvilini saldı və Papunaşvili oyunu çıxartdı. Bax, fikir ver, topu aldı, ötürmə elədi, dayanmadı, axıra kimi özü də hücumdan qopmadı və sonda bir zərbə ilə bir hava su kimi lazım olan Zirəyə xal gətirdi. Niyə hava su kimi deyirəm? Baxın, bu dediklərim həm Zirəyə aiddir, həm sabaha. Necə ki, mən Neftçi mövzusunda deyirəm ki, Neftçinin o bir neçə il əvvəlki durumu deyil, çempionluq və ikinci yer uğrunda mübarizə aparmaq üçün. Eynən də bu mövsüm Zirəylə sabah üçün ötən mövsüm deyil. Ötən mövsüm bir Sumqayıt idi, amma Sumqayıtın heyəti sona qədər o qədər inan vermirdi də, darta bilər, yə bilməz, indi sonunu gətirdilər. Biraz da Tovuzun və Səbayılın, deyək ki, Avrokub uğrunda mübarizələr vardı. Bu mövsüm güclü Turan Tovuz var, bu mövsüm yaxşı irəliyən Araz Naxçıvan var və indidən artıq anlamaq olar ki, bu komandalar belə rahatlıqdan bu mübarizədən qopmayacaqlar. Niyə? Turan Tovuzun sponsoru, milyonçu deyə bilərik rahatlıqla, Ehtiram Buliyevdir. Və mən bildiyim qədərlə iki futbolçu axtarırlar qışda, böyük ehtimalla iki çox səviyyəli futbolçu qatacaqlar heyətə. Hətta mənə elə gəlir ki, görsələr ki, hər şey qaydasında gedir, turnir cədvəlinin üst pillələrində desə, iki olmaz, üç olar, üç olmaz, dörd olar. İmkanlar var. Boşda biznesmen adamdır da, indi haradansa nəsə tapdı, gətirdi. Həmçində Araz Naxçıvan. Araz Naxçıvan. Zahar Axundov artıq Naxçıvan Futbol Federasiyası prezidentidir. Necə iddialı adamdır, bunu hamı bilir. Yerin belə pis çıxmasın, deşiyin altından pul tapıb gətirəcək. Əgər hiss eləsə ki, burada bir stimul var, əgər hədəfə çata biləcəklərsə... Araz Naxçıvan gedir, Avrokuboklara gedir, yəni gedişat göstərir ki, düşə bilər. Düşə bilər. Heyət qışda biraz da güclənsə, əl gəzdirir, rəqabət artsa. Mən də onu deyirəm. İndi Zahar Axundov da uşaq deyil ki, uzun illərdir futbolun içindədir. Çox yaxşı başa düşür ki, məsələn, sabahın heyəti nədir, zirənin heyəti nədir, qışdan sonra nə olacaq, get-gedə enişlər olacaq, düşüşlər, zədələr, cəzalar. Buna çox yaxşı başa düşür. Və əminəm ki, yəni qışa qədər, bilirsən, sponsorların hamısında belə bir psixoloji var. İstəsən də, istəməsən də. Sponsorlar onu etiraf eləməsələr də, bəziləri açıq-açığına, bəziləri şuuraltı nəticələrə belə bağlanmış adamlardır. O nəticə olduqca elə bil daha həvəslənirlər, daha elə bil futbola daha çox pul buraxmağa elə bil meyilli olurlar. Daha çox bəlkə də o şəxsi o istəklərini, şəxsi o əzəmətini göstərmək üçün mən bilmirəm də, hələ də fərqlidir. Amma fakt-faktında qalır ki, biz bugünə kimi dəfələrini görmüşük ki, bir komanda yaxşı gedəndə, əgər, məsələn, mən Sumqayıt tipli komandaları demirəm də, bəlli bir, deyək ki, zavoddur, zavod bəlli bir büdcə ayırıb, elə bir futbolu orada sevən adam ya var, ya yoxdur deyə bilmərəm. Amma o yerdəki pullu adam var, iş adamı var, pulu özünündür. Pulu özü ayıra bilər, görürsən ki, adətən o pul ayrılır. İndi qışa qədər görürük ki, bax, hal-hazırda Turan Tovuz, Araz Naxçıvan yaxşı gedir. Neftçi gələcək aşağıda, mən əminəm ki, Neftçi haralarasa qədər gəlib qalxacaq. Burada belə görünür ki, Qarabağ qoyduq bir kənara, Qarabağdan əlavə 3 vəsiqə var, düzdür, Avrokuboklar üçün. O 3 vəsiqəyə də 5 real namizəd var, doğrudurmu? Turan, Araz Naxçıvan, Zirə, Sabah, Neftçi, 2 nəfər artıqdır. Belə bir şablonla, ənənəvi şablonla götürsəkdi, deyərdik ki, bu Zirə, Sabah, Neftçi olacaq, amma gedişata uyğun bunu deyə bilmirik. Ona görə 2 nəfər artıqdır. O 2 artıq deyilə bir məsələdir ki, elə ötən mövsüm götürsək, ya Neftçi qıraqda qalmalıydı, ya Sabah Neftçi qaldı. Hələ ötən mövsümdə Sabahla Neftçidən ikisinin birinin kənarda qalmağı çox real idi. Bu mövsüm ola bilər ki, məsələn, həm Zirə qalsın qıraqda, həm Sabah, həm Neftçi, ya hansısa biri də indi, bu, yəni dedim ki, 5 vəsiqəyə 3 yer var. Necə olacaq, mən deyəmərəm. Amma bir tərəfdən indi niyə Rəşad Sadıqova mən deyirəm, Zirəyə bu hava su kimi lazım idi? Rəşad Sadıqova mətbuat konferansı özü deyib ki,
ETS də eləyib, heç olmasa əsas rəqibimizin bizdən aralanmasına imkan vermədi. Çünki bir var, məsələn, Səbayalı düzdürsən aşağı yerlərdədir, indi orada öz xalını qazandı. Bu sənə birbaşa konkurentdir, rəqibdir, birbaşa mübarizə apardığın komandadır. O baxımdan mən bir-bir hesablı ETS-ni Zirək üçün nəticə olaraq pis saymıram. Sabah üçün də Zirək səfərindən xalla qayıtmaq ilə pis nəticə sayılmır. Amma qələbəyə sabah daha yaxın idi. Bunlar yəni bir-birindən indi çox aralanmadılar Zirək ilə sabah. Məsələ odur ki, Turan Tovuz, Araz Naxçıvan artıq bunlardan aralanır. Biri 4 xal irəlidədir, digər 5 xal irəlidədir. Araz Naxçıvan bir oyun ehtiyatda var. Məsələn, Martins Junior'u heç bəyənmədim də mən bu oyunda. Yəni Rəşad Sadov çətin 11-də, yəni ilk 11-də buraxsın. Çünki elə bir sanki gəlib Zirəyə bir 3 manat, 5 manat artıq pul qazanır və rahatlaşıb yəni komanda üçün belə can yandırdığını görmədim. Ardısa zədəli olması ilə əlaqəli ola bilər ya. Bilmirəm. Mən ümumiyyətlə mən düşünürəm ki, yəni Zirənin səviyyəsi Martins Junior səviyyəsindən daha üstündür. Yəni Martins Juniorsu ilk 11 oyunçusu olaraq görmürəm Zirədə. Çünki daha yaxşı futbolçular var, daha yaxşı daha çox xeyir verə biləcək futbolçular var. Rüstəm oynaya bilər orada, çox oynaya bilər. Utsiq oynaya bilər orada. Seçim çoxdur. Laval girdi oyuna. Laval indi çoxdan da oynamırdı. O da formaya düşəndən sonra kömək edə bilər. Bir də Laval ideal danışıb. Deyib ki, Neftçidəki Lavaldan daha yaxşı Laval görəcəksiniz Zirədə. O da bilirsən də uzun müddətdir biraz zədəli olub, formaya düşməsi üçün yəqin ki, biraz vaxt lazımdır. Sabahın müdafiə xəttindən həmişə deyirdi ki, çox epizodlar verirlər. Rendul isə həmişə deyirdi ki, düzələcək, düzələcək. Sanki bu oyun göstərdi ki, o müdafiəni, yəni söhbət tək fərd olaraq müdafiəçilər demirəm. Yəni kollektiv müdafiə anlayışını, komanda şəklində müdafiəni düzəltməyə müvəffəq olub. Çünki biz bildik ki, Zirənin yaxşı hücum potensialı var və Zirək kimi komandaya 90 dəqiqə ərzində qol epizodu 100% real qol vəziyyəti vermədilər. Cüm, bax, Qarabağı qoyaq kənara, Qarabağ həqiqətən də səviyyə hesabında istənilən rəqib ola bilər. Amma qalan bütün komandalara sabahla oynayanda nəticə qazanması üçün lazım olan birinci əməl etməli şərt hərəkətlidir. Sən sabahı hərəkət hesabına udmalısan. Sabahı hərəkət hesabına qoymalı deyilsən öz oyununu oynasın. Oyununu pozmalısan. Başa düşsən necə? Yəni, sabahda keyfiyyətli futbolçular çoxdur. Sabahın, məsələn, mən dünən də baxdım, əks hücum potensialı ümumiyyətlə fantastikdir. Mikkelsdir, Kiseki Dikadır, hətta Kehin Paris, bunlar usta futbolçulardır. Hətta mən sənə deyim, məsələn, mən Şafranko bəyənmirəm. Nə yalan deyim, mən yəni, tərzim olan hücumçu deyil. Bəlkə orada biraz daha klas hücumçu olsaydı, bəlkə də sabah mən sənə bir şey deyim, danışa-danışa adam fikirləşir. Sabah çox müxtəlif mövqələrə çox yaxşı futbolçular gətirib də bu illərdə. Məsələn, stoper kimi Banu deyə bilərik, fərq yaradırdı. Letic bəzən enişi, düşüşü olsa da ümumən götürən səviyyəli futbolçudur. Mikkels o bu, amma bir yeganə bəlkə o forwarddır ki, ən yaxşısı elə bizim vaxtımızda sən yadma sal. Serbiya məsələli Ukraynalı, Devic. Marko Devic olub ki, Marko Devic həqiqətən çox səviyyəli futbolçudur. Yaşlı vaxtlarında gəlmişdi, amma onun klassız dərhal görünürdü. Ondan sonra gələn hücumçulara baxıram. Məsələn, klass olaraq bəlkə Belfodil uyğun idi, amma o fiziki forması ona uyğun gəlmədi, əl vermədi ki, elə oynasın. Qalan baxırsam, bugün də Şafranko o deyil. Məncə, ora cüssəli, ora iri bir yox. Orada daha çox belə o zərif futbolçular olur. Belə, məsələn, indi düzdür, biraz formadan düşüb Turan Tovuzdakı Alex Soza var. O tip hücumçular olsa, belə topla yaxşı səliqəli rəftarı olan, daha çox belə deyək də o kombinasiyalarda Mikkel Səyyədi, Səkicikə, Kehin Parisdən belə paslaşa biləsi, topu sığallaya bilən, belə maraqlı bir hücumçu lazımdır bəlkə də. Amma yenə deyirəm, hətta bu formasiya da baxırsan ki, sabahın əks hücum potensialı fantastikdir. Məsələn, o episod vardı, əks hücumdan Mikkel məqsədi çəkdi, vurur deyə. Orada Juan Renato standart vəziyyətdən sonra əks hücum oldu. Orada Juan Renato 90 metr orada sprint elədi. Və mən sənə deyim, gəldi topu xilas elədi. Aldı topu, daha doğrusu belə deyək, dəngəsini pozdu Mikkelsin. Amma çox təhlükəli epizod idi. Ya. Yəni, bir az ayağı səhv qoy, penaltidir. O, ona görə, indi Ruan da təcrübəli futbolçudur, ayağını necə atır, biraz bilir. Biraz bəlkə də bizimkilərdən o təcrübəsiz biri olsaydı, gəlib top qarışıq Mikkelsin aparacaq. Ruan gəlməsəydi, 90 metr geriyə qaçmasaydı o sürətlə, yəqin ki, Ruan, qoldu, ikinci qol olmuşdu. İndi müxtəlif stoperlərin alını çəkmək olar, amma mənə görə Ruan bir nömrədir və mən istəyirəm bir də Xaçayevi vurğuluyum sabahın heyətində. Bax, Xaybullayev 83-cü dəqiqədə baxıram, əvəzlənib. Abdullah Xaybullayev
Düzdür, o St. Patrick's'dan oyunda geriye bir ötürmə vermişdi. Ondan sonra kırmızı kart əvəzlənmişdi. Hamı tənqid edirdi ki, bu oynamayıb, bunu niyə meydana bırakmışsınız? Amma bəlkə çoxları bilmir ki, Xaybullayev Gürcistan'da olduğu sezon 33 ya 32 maça çıkmıştı. Mövsüm boyu Gürcistan çempionatında devamlı oynayan futbolcudur. Ona vaxt biz getirmişik seleksiya xarakterli toplanışdan sabaha və potensialı mən bilirəm. Bu futbolcu davamlı oynasa, Xaybullayev, yenə deyirəm, əslində bugün belə onu icarəyə versələr, çox rahat şəkildə Şamaxı, Kəpəz bu tipli komandalarda oynayar. Amma sabahın özündə belə asta-asta daha çox oynamağa başlasa, onun potensialı var, yaxşı keyfiyyətlər də var. Sadəcə mən Xaybullayevdə onu görürəm ki, bu cür futbolcular biraz davamlı oynamasa formada qala bilməz. Davamlı oynamalıdır ki, düşüş eniş yaşamasın. Deyim ki, bir-bir yəqin hər ikisində sərf eləni hesabdır. Sumqayıt Turan Toğuz maçı ilə davam edək. Vagif Cavadovun baş məşqçi debütü məğlubiyyətlə əlamətdar oldu. Turan Sumqayıtda qalib gələrək turnir cədvəlində daha bir 3 xal qazandı və vəziyyətini bir xeyli yaxşılaşdırdı. Turun maraqlı gözlənən qarşılaşmalarından biriydi. Bir tərəfdə Vagif Cavadovun debütü, o bir tərəfdə Turan Tovuz artıq ikinci pilləni ələ keçirib, orada nə qədər çox qala biləcək və ya yerini itirəcək bu baxımdan bu anlamda çox maraqlı bir qarşılaşmaydı. Turan elə ilk hissənin gedişində məsələni həll elədi. 3-0-dan sonra Sumqayıtın geri dönüş edə biləcəyi inandırıcı deyildi. Və baxırıq ki, burada da məsələn Qurban Berdiyev artıq davamlı olaraq Sadiq Şəfiyevi gənc futbolçunu oynatmağa başlayıb, start heyət oyuncusuna çevirib. Sadiq Şəfiyevdə də hücumçu xas yaxşı keyfiyyətlər var, amma gəlişməlidir bir çox gənc futbolçularımız kimi. Oyunu rahatlıqla həll elədilər, o ələ düşən fürsətlərdən yaxşı yararlandılar. Və mən az əvvəl məsələn Xaybullayevdən danışırdım, burada Veysəl Rızayevin vurduğu bir gol var idi. Biz Veysəl haqqında əslində yadındadır. Ötən mövsüm verilişlərində danışırdıq ki, Veysəldə o keyfiyyət, o klas var. Sadəcə bizim futbolçularda mən həmişə deyirəm, çatışmayan cəhət nədir? Bax, o keyfiyyəti davamiyyətə çevirə bilmirlər. Baxırsan ki, bir oyun, iki oyun əla, sonraki oyunlar pis, sonra təzdən yaxşı, sonra təzdən pis. Veysəl Rızayevin vurduğu gol göz oxşadı. O artıq bir ustalığın göstəricisidir. Yəni o qolu sən hansısa tək atletizmlə, hansısa istəklə, mübarizəyə vuranmazsın. Elə gol vurmaq üçün sənin keyfiyyətin olmalıdır ki, 3-4 futbolçunu o şəkildə keçib elə bir bilyard vari zərbə ilə topu göndərsən. Otto John vurduğu gol nə idi? Necə keçdi? Neynədi orada? Bir də keçəndən sonra o əsas o son zərbə var. Orada topu belə o usta hücumçular kimi də fırlatdı 9-duğa. Bilirsən o niyə elə alındı? Mən o epizoda dəfələrlə baxdım. Zərbəsi onun son hərəkətinin major nöqtəsi idi. O gördün topu necə qabağına atdı. O qəribə hər dəfə elə alınmır. Amma Elvin Mədən uyanı necə keçir? Elvin Mədən uyanı necə keçir? Elvin də topun elə sıçrayışına gedəcəyini gözləmirdi. Sən bir dənə aç o epizodu təzdən bax. Çox bax. Onun zərbəsindən yox, zərbədən əvvəlki toxunuşuna bax. O toxunuşdan o elə bil ki, kəsdi Elvin də atdı. Özü öz üçün zərbə vurmaq üçün ideal bir zona yaratdı. Top da ayağına əla ötürdü, oturdu. Üstəgəl orada biraz bəxti də gətirdi də. Qarşılıqda top təzdən düşdü onun qabağına. Sonrakı hərəkət, sonrakı zərbə. Amma orada da yəni fiziki gücü hesabına topu aldı, aldatdı, keçdi və son vuruş. Yəni Ottocon'un heç nədən qolu elədi. Bəlli güclü keyfiyyətləri var. Ottocon döyüşçüdür, Ottocon döyüşkəndir. Onda bəlkə klasdan çox mübarizə üstünlüyü var, o güc üstünlüyü var. Lazım olanda düzdür, o hərəkətləri də eləyir. Amma yəqin ki, o məsələn paralellər aparsaq, tipaj olaraq mən onu daha çox, nə bilim, məsələn Lukaku idi, sən bənzəyir, bənzəməz mi? Biraz Osimhen tipli hücumçudur. Lukaku Osimhen tipli hücumçudur. Şeydir, güc keyfiyyətləri olur. Amma Alex Soza da yaxşı qol vurdu, yəmin. Alex Soza görür, sən onda zərifliyi çoxdur. Texnika hesablamışlar. O daha çox zərif oyunçudur. Onun da belə baxsan maraqlı hərəkətləri var. Amma onda o, mən həmişə deyirəm, Alex Soza'nı o Yekədiş Ronaldo var idi, Nazario. O tərzini indi mən mübahisə doğru saymıram. Yəni, bəlkə də dünyanın mənə görə ən güclü 3-5 futbolçudan biri ilə müqayisə eləsəm və Azərbaycanda oynayan sıradan bir oyunçunu düz alınmaz. Amma tərzdən söhbət gedir də. Onda da o necə ki, o klassik hücumçuların o ustalığına uyğun elementlər var idisə, mən Alex Soza'da onu görürəm. Bu 3-0-da həqiqətən də oyun artıq bitmişdi. 3-0 niyə oldu? Hər 3 qolda mən Sumqayıt futbolçularının o yarı müdafiəçilər daha çox, yəni anlamadım. Orada Səbuhu Abdullahzadə də səhv elədi, Vüqar da səhv elədi. Yəni belə
silsilə səhvlər oldu. Sanki belə, belə yuxulu çıxmışlar oyuna. Nə idi? Belə o aqressivlik çatmadı ki rəqibin qarşısını alsınlar və 3-0-dan sonra Vaqif Cavidov Reza Ballanı dərhal dəyişdi. K-hatı meydana buraxdı. Ondan sonra sanki bir balaca Sumqayıt özünə gəldi. Oyundan sonra da Vaqif Cavidov deyib ki, mənim üçün fərqi yoxdur, futbolçunun adına baxmayacağım. Kim mübarizə aparmayacaqsa, kim topsuz qaçmayacaqsa, lazım gələcək ona elə 10-cu dəqiqə dəyişəcəm, 15-də dəyişəcəm. Mən istəyirəm biraz Vaqif Cavidovun təyinatından da danışım. Birincisi Sumqayıt deməzdim ki, oyunu pis oynadı. Bəli, bəzi periodlarda qopdu, bir də hər dəfə belə qollar girmir. Amma emin, oyun həqiqət çox yaxşı başladı, qarşılıq hücumlar, maraqlı oynandı. Bax, nə Veysəlin qolu hər dəfə girən qollardan deyil, nə Serrano, hətta Serrano qolu da hər dəfə olsa. Nə də Ottocan bəlkə ildə bir dəfə elə qol vurar, elə qol vurmaz. Yəni, biraz düz deyə, o zərbə olmasaydı o qol da olası deyil, bu zərbəni vurub ki, o qol olub, o hücuma çıxıb ki, o qolla nəticələnib, onu başa düşdük. Amma biraz bəlkə hərdən olur görsən ki, bir zərbə vurarsan, gedib dirəkdən qayıdar. Nə o baxımdan biraz Sumqayıtın üzünə gülmədi bəxt və nə vurdularsa girdi. Düzdür, hamısı ustalıqla vurulmuş zərbələrdir, amma girdi. Digər tərəfdən belə baxanda Sumqayıt ümumən əgər 90 dəqiqəyə görə danışsaq, mən deməzdim ki, bərbad oynadı. Yaxşı futbol oynadılar, hər şey normaldır. İkincisi, Vaqif Cavidov. Bax, səni bilmirəm. Mən Vaqif Cavidov baxanda onda bir məşqçi duruşu görürəm. Müasir cavan məşqçilər olur. O enerjili, aktiv, danışan, baxan, şeyli oyuna hər dəfə müdaxilə eləməyi bacaran. Mən elə bil ki, Vaqif Cavidovda bunu sezirəm. İkincisi, hərdən indi bəzən o söhbətlər gedir ki, Vaqif Premier Liqada işləmək üçün bugünə hazırdır, hazır deyilmi? Amma baxın, hardansa cavan məşqçilər başlamalıdır. Vaqif Cavidov həm 17, həm Sumqayıtın 19, həm əvəzciyyətində işləyib. Yəni, buraları görüb bir məhçi kimi bir təcrübə toplayıb. Premier Liqada gedib Qarabağdan, Neftçidən başlayası deyil ki, Sabahdan və ya Zirədən. Elə başlamalıdır Sumqayıt, Səbayal. Məhçiliyə başladığı yer Sumqayıtdan başlayır. Bəli, Şamaxıdan başlayır. Bu tip komandalar. Yox, Avropada 30-31 yaşdan artıq insanlar baş məhçiliyə başlayır. Vaqif, elə bir 25 yaşı yoxdur ki, 35 yaşı var Vaqifin. Bəli, ona görə mənə gəlir qışa qədər. Yəqin ki, burada turnir cədvəlindəki vəziyyətdən çox şanslı olacaq. Burada necə ki, Kəpəz fikirləşir ki, rəqiblər məndən çox aralanmasın. Eynisini gec-tez bu gedişinə Sumqayıt düşünməlidir. Ona görə qışa qədər yəqin nəticələr baxacaqlar. Ondan sonra, və səhv eləməsə, gələn tur Sumqayıtla Səbayla oynayır. Yəqin bu oyunun da nəticəsinin çox önəmli rolu olacaq. Mən şəxsən Vaqif Cavidova inanıram. Biraz onun məşqçiliyə, yanaşma, məşqçilik işini araşdırmışam. Düzdür, uşaq komandaları başqadır. Hətta əvəzici başqadır, Premier Liqa tam fərqlidir. Amma deyilənə görə o şartlar var. Nəsə bir müsbət impuls verir onun işi. Gözləyib baxmaq lazımdır. Mən deməzdim ki, pisdir. Əksinə dəstək olmaq lazımdır Vaqif Cavidov kimi gənc məşqçilərimizə. Şamaxı Araz Naxçıvanla davam edək. Araz Naxçıvan Şamaxı da səfərdə çox vacib 3 xalı 1 qolla qazandı. Araz Naxçıvan uğurlu çıxışını davam edir. Və biz əgər ümumən baxırıqsa, Şamaxı bu oyuna itkilərlə çıxmışdı. Konate, İlkin Muradov, Belajı Pusi kimi futbolçular, start heyətinin oyuncuları buraxırdı bu oyunu. Birinci hissədə təxminən mübarizəli bir şəraitdə oyun gedirdi. Şamaxın heyətində, məsələn, Rafael Məhrəmli olduqca aktiv görürdü. O əl oyun keçirdi. Elə birinci hissədə neçədən asma elədi, hiperaktiv bir sürətli işə saldı. Bax, bu da görürsən, Rafael Məhrəmli bəlkə də ən üstün keyfiyyəti sürətdir. İşləməli səndə davamlı bu keyfiyyət üzərində işləyir. Sən bir oyun belə oynamışsansa, bu təsadüf olunmaz. Çünki səndə demək ki, bu bacarıq var. Sən bunu bütün mövsüm boyu yaymalısan. Sürət elə bir şeydir ki, ya səndə var, ya yoxdur. Bəli, onu gəlişdirmək. Biz bildik ki, onun əsas özəlliyi sürəti bir də cəldliyi. Səndə ikisi də var. Birinci hissədə bəli, yəni digər biz o əvvəlki həftələrdə onun komanda yoldaşı haqqında danışmışdıq, digər cinah müdafiəçisi. Rüfət Abbasov. Bəli, Rüfət Abbasov haqqında. İndi də bax, eyni şey Rafael haqqında deməliyik ki, var, əziz qardaş, keyfiyyətlərim var, yaxşı cəhətlərim var, gəlişdir. Yəni, topuna gedə-gedə ötürmə eləyir. O ən çətin bir şeydir. O əla eləyir. Bir var yerindən asma eləyirsən, bir də var gedə-gedə. O çox çətindir. Onu bir neçə dəfə elədi. Çox yaxşı elədi bir neçə dəfə. Əla elədi. Yəni, məsələn, biz Rüfət Abbasovda əsas qüsur onu tapırdıq ki, bu qədər gəlirsən, düzgün asma eləyə bilmirsən, topu düzgün kəsə bilmirsən. Rafael onu möhtəşəm elədi. Bir neçə epizodda baxdın ki, yəni ustalıqcasına əl elədi. Birinci hissədə daha çox oyuna nəzarət eləyən tərəf Araz idi, Şamaxı sıx müdafiə olunurdu. Amma ikinci hissəyə Şamaxı yaxşı başladı, asta-asta oyunu bərabərləşdirdilər. Lakin buna baxmayaraq qapılarında qol gördülər və Felipe Santos yeri gəlmişkən son 4 oyunda 4-cü qolunu vurdu. Ayağı açılıb. Bax, o
heyətin stabil olması baxımından götürsək, Araz Naxçıvan çox balanslaşdırılmış heyəti var. İstəyir, məsələn, hücum mövqeyində Maçadoya bax, istəyirsən Filippo Santos'a bax, istəyirsən digər Bernardo Diaz, hətta Cesar Mezzacolini də gətiriblər. İndi Cesar Mezzacolini bilirik. Bu tip komandalar üçün çox əhəmiyyətli futbolçuya çevrilə bilir. Hələ formada deyil, amma formaya düşsə, xüsusən qışdan sonra çox kömək eləyə bilər. Yəni, Araz Naxçıvanın gücünə güc qata bilər. Və dediyim kimi, əgər başa düşsələr ki, komandanın potensialı böyükdür, bir neçə qışda bağlı hətta transferlərdə eləyə bilərlər. Mən istəyirəm Mustafa Əhmədzadəni qeyd edeyim. Diqqətimi bu futbol çəkdirəcək onun Araz Naxçıvan heyətində. Araşdırdım, Peşkər Futbol Liqası səhifəsindən də baxdım ki, 2003 təvəllüd bir futbolçudur. Çox maraqlı gəldi onun üçün mənə. Hərəkətləri ilə, topu ram eləməkləri ilə, o bədən hərəkətləri ilə, oyun oxumaq qabiliyyəti ilə baxırsan ki, bu uşaqda nəsə var. Yəni, yenə deyirəm, Azərbaycanlı futbolçular ən böyük bəla odur ki, bir maçla danışmaq olmur. Baxırsan, bir oyunda əli oynayırlar, sonra davamı gəlmir. İndi bax, birinci dəfədir bu oyunçunu görəm, diqqətimi cəlb eləyib, maraqlı oyunçu oxşuyur, kreativ oyunçu oxşuyur. Xüsusən o yarım dəfə mərkəzi üçün optimal bir seçimə bənziyir. Asta-asta onu da oynatsalar, mən belə fikirləşirəm ki, bir əvvəllər mənim ən bəyəndiyim oyunçu, məsələn, Keşlə deyək də onda, Pərviz Azadov idi, çox yaxşı oynuyordu. Zədə olmasaydı, mən əminəm ki, Pərviz daha yaxşı yerlərdə olmalıydı. Bax, indi baxıram, bu Mustafa Əhmədzadə də gözüm tutdu bu oyunçunu. Yəni, yaxşı oyunçuya bənziyir. Şamaxı anlamında onu deyə bilərəm ki, Şamaxı artıq ötən tur Səbayla məğlub oldu, bu tur Araz Naxçıvana məğlub oldu. Baxmayaraq ki, 12 xalı var, amma mən dəfələrlə deyirəm ki, Premier Liqada yerini qorumaq uğrunda mübarizə aparacaq komandalardan biri də Şamaxıdır. Yəni, bugün 4 komanda var ki, dedim, Kəpəz, Səbayıl, Sumqayıt, Şamaxı. Bu 4 komanda axırıncı olmamaq üçün öz aralarında gərgin mübarizə aparacaqlar. Şamaxıda demək 4 nəfər əvəz 4 əvəz etmə olub. Yəni 11 start heyətində 4 əvəz 15 eləyir. Ehtiyatda cəmi 3 futbolçu var, onun ikisi qapçıdır. Yəni heyət bu qədər kasat indi 5 əsas futbolçu yox idi. Mən ötən verilişdən birində dedim ki, Ayxan Abbasov çox belə pragmatik məşqçidir və öz taktikasına uyğun futbolçular qurub. Adil Nağıyevin yanına qoyub 2 legioner stopper. Həmin o iki legioner stoper bugün yox idi. Bu onun əziyyətini çəkdi. Və ya hücumda, məsələn, Pussi yox idi. Benteke ümidləri doğrultmadı. 2 gol şansı var idi. Bəlkə Pussi meydanda olsa, onlardan birini vura bilərdi. Yəni, Premier Liqada qalmaq üçün mütləq geniş heyət lazımdır. Alternativ variantlar lazımdır. Çünki bunun cəzası olacaq, zədəsi olacaq, formadan düşən futbolçusu olacaq. İndi Şamaxı açıq danışaq. İlk 9 turda birinci dövrədə 12 xal, bəlkə özləri də gözləmirlər bu qədər xal yığacaqlar. Çox planlaşdırılandan daha çox xal yığdılar, amma ikinci dövrə, üçüncü dövrə, dördüncü dövrə çox çətin keçəcək. Şamaxı mütləq güclənməli, əgər premierlərdə qalmaq istəyirsə, tək biz strategiyanı dəyişdik, legionerlər dəvət etdik. Bu heyət də kifayət etməyə bilər premierlərdə qalmaq üçün, çünki rəqabət yoxdur komandada, oyunçu sayı çox azdır komandada və bunun acısını çəkə bilərlər. Burada da bir epizod var Şamaxı Araz Naxçıvan oyununda. Maçın sonlarına yaxın Şamaxı tərəfinin penalti tələb etdiyi epizoddur. Hətta mətbuat konferansında Ayxan Abbasov deyib ki, penalti başqa nə cür olur, bunu vermirlər, amma 3 həftə əvvəl Turan Tovuzla oyunumuza baxın, bizim qapımıza necə penalti vermişdilər. Bundan sonra da həmin o 3 tur əvvəlki penalti, bu ümumiyyətlə 3 tur əvvəlki episoddur. Bu da dəqiq penalti, çünki Rüfətin əli yuxarıdadır. Yəni, bu əl qeyri-təbii vəziyyətdədir. Amma indi episod yenə gələcək. Şamaxı Araz Naxçıvan, bu episodda Ribeiro'nun əli, emin, top onun əlinə dəyərkən aşağıdadır, təbii vəziyyətdədir. Amma burada maraqlı məqam nədir? Ötürmə anında onun əli yuxardaydı. Sanki ötürmənin qarşısını kəsmək üçün futbolçu əlini aşağı saldı. Burada məsələ necədir? Kifayət eləyir, zəhmət olsa göstərin ki, dəqiq izah eləyə biləyək. Bax, bir var ki, əl qıraqdadır, təbii vəziyyətdədir, topu vururlar, top gəlir, dəyir əlinə. Bir var ki, əl açıqdır, qeyri-təbii vəziyyətdədir, top gələndə salır əlini aşağı və top dəyir əlinə. Faktiki olaraq bu əl topun qarşısını kəsmək üçün aşağı saldı. Funksiyasını daşıdır burada.
İndi yenə deyirəm, bu Süsen Xaqani Məmmədovun o hakimlər komitəsinin sədri olan vaxtından bir ifadə dilə düşmüşdü. Əl topu tapdı, top əli tapdı. İndi daha çox bu müasir zamanlarda tendensiya belədir ki, hə, əl təbii vəziyyətdədir ya qeyri-təbii vəziyyətdədir. Amma burada əl açıq idi və əlin sanki açıqlığını yığışdırarkən top gəldi, belə deyək, tam da təbii vəziyyət deyəmərəm, amma təbii vəziyyətə yaxın bir nöqtədə əlini tutdu. Faktiki sən dediğin kimi də bu ötürmənin qabağını aldı. Yani məncə penalti verilməli idi burada. Mən də fikirləşirəm ki, penalti verilməli idi. Mən elə düşünürəm. 3-4 dəqiqəmiz var. Mahir Əmrəlinin ötən tur Almanya qol vurması məncə çox yaxşı oldu öz adına. Çünki Miroslav Klose onu zədəli-zədəli, yəni bilirlər ki, Nürnberg'e gətirəndə bu zədəlidir. Yəni, demək ki, Klose buna çox inanırdı. Bu gol Mahirə çox böyük özünə inam yarada bilər və Almanya kariyerasının uğurlu alınmasında həlledici rol ola bilər. Mən o niyə gürcülərdə futbol var, bizdə yoxdur, o məsələsində də kimə maraqlı olsa sosial şəbəkələrdə mənim geniş fikirlərim var idi. Qısaca burada da deyə bilərsən, istəyirsən, yəni, vaxtımız var. Bir nüanslardan biri oydu ki, o SSR-i dağılandan sonra gürcü futbolçular dağılışdılar, səpələndilər Avropaya. King Klaze Manchester City-də dağılırdı, Kezbayan sorağı Newcastle'dan gəlirdi. Sonraki illərdə baxırdın ki, Kaha Kaladze'dan başlayarak Viçaya kadar öyle bir yol keçmişler ki, onun məntiqi nəticəsi kimi bu adamlar gəlib Avropa Çempionatının final mərhəsində düşə bildilər. Bizdə nə oldu? Nazim Süleymanov Alanya'da oynadı, bəli Rusiya çempionu oldu, amma heç cür o Rusiya sərhədlərini aşa bilmədi. Vəli Qasımov bəli o vaxt Real Betis'ə getdi, bir 3 sezon oynadı Real Betis'də, amma açıq deyildi, Avropaya səs salacaq bir kariyera qura bilmədi. Yunus Senov, Vidadi Zayev kimi futbolçular müxtəlif səbəblərdən Avropaya çıxmadılar. Bir sonraki nəsil gəldi, Zaur Tağzadə kimi futbolçuları Fuad Musayev baha qiymət qoymaqla buraxmadı. Müəyyən bir cəhdlər oldu, Rəşad Sadıqov Türkiyədə oynadı. Müxtəlif zamanlarda bəzi futbolçularımız müxtəlif çempionatlara çıxış eləsələr de, amma Avropada həqiqətən də samballı bir kariyer qura bilən futbolçumuz olmadı. Ona görə gürcü futbolçuları tanıyırlar, hər yerdə qəbul edirlər. Biz təəssüf ki, adımız o Avropa futbolçu bazarında yoxdur. Bir iş artı Mahir Əmrəli idi, çünki yaxşı başladı, elə gedən kimi legiyada qollara sıralamağa başladı. Napoli'ya qol vurdu, orada Spartak'a qol vurdu, ard-arda yadında da qollar gəlirdi, biraz çox ümidlənmişdi. Sonra Dinamo Zagreb kariyerası alınmadı, indi gedib Nürnberg'a düzdü. Nürnberg belə baxanda ikinci Bundesliga'dır, amma ən azından scoutların orada gözü var, nəzəri var və vurduğu qol möhtəşəm idi. Super gol. Onun elə qolları var, millidə də elə qolları var. Mən sizə deyim, o Türkiyədə keçən, Türkiyədə oynuyordu deyəsən icarəsində, orada da elə bir qol vurmuşdu. Mahir Əmrəlinin necə deyərlər, vuran ayağı var. Hə, gəlişimi doğru deyə deyil, bunu mən burada oturub deyə bilmərəm, çünki gündəli rejimini görmürəm, beynində deyiləm, necə yanaşır futbola, öz üzərində davamlı çalışır, çalışmır, amma potensial var. Məsələn, Mahir belə bir açıqlama vermişdi ki, 5 xarici ölkədə oynamışam, ən ağır məşqlər buradadır, Nürnbergdə, mən belə ağır məşqləri görməmişəm. Mahir Əmrəli bir açıqlaması da var, Dinamo Zagreb idi, Legia idi, mən uşaq futbolunu bunları öyrətməyiblər. Həqiqət deyil, hə, ola bilər də. Yəni demək istədim odur ki, o bugün kimdən gözləyirik desə, yəqin ki elə birinci Mahir Əmrəlinin adını çəkməli olaraq. Bizim futbolçular Avropada uğurlu kariyera qura bilməyə nə qədər uğurlu kariyer edirəm, belə ötəri yox. Bizim futbolun inkişafı açıq real görünmür. Renat Dadaşov Türkiyənin birinci liqasını oynayırdı. Bilirsən niyə gedib ora? Pula görə. Bax, dəqiq məlumatdır. Adam İsveçrəni atır, güclər dəstəsin. Oranı buranı atır, gedir Türkiyənin birinci liqasında. Sual veriblər, deyib burada çox pul verir. Dadaşov Almanya millisinin U17-sinin üzvüydü. Normal məntiqlə oynamalıydı U19-unda, sonra U21-ində və necə deyək, üzü Almanya millisinə doğru. Gəlib Azərbaycanda oynayandan sonra başa düşürdük ki, onun kariyerası o qədər doğru. Təşəkkür edirəm fikirlərinə görə. Əziz tamaşaçılar, yekunlaşdırırıq. Futbolumuz verilişinin növbəti buraxılışı gəlin həftənin bazar ertəsi efirdə olacaq. Sağ olun, salamat qalın.